4 noyabr 2020-ci il, ötən ilin bugünü vətən müharibəsinin 39-cu günü idi. Həmin günün ən gözəl xəbəri yenə də Prezident Ali Başkomandan İlham Əliyevdən gəldi. Dövlət başçısı özünün rəsmi Twitter səhifəsində Cəbrayıl rayonunun Mirək, Kavdar, Zəngilan rayonunun Məşədi İsmayıllı, Şəfibəyli, Qubadlı rayonunun Başarad, Qarakişilər, Qaracallı kəndlərinin işğaldan azad edildiyini açıqladı. Döyüş əməliyyatları müxtəlif intensivliyi ilə əsasən cəbhənin Tərtər, Ağdam, Xocavənd, Zəngilan və Qubadlı istiqamətlərində davam edirdi. Düşmən cəbhənin bəzi sahələrində şəxsi heyət və hərbi texnikada itkilər verərək geri çəkilməyə məcbur edildi. Böyük qələbəyə isə cəmi 5 gün qalırdı.